ise Green Boy's food. Green Boy'un yemeği. Exercise 1. Çalışma 1. Picture 1 is G. G yani J. Birinci şəklə uyğundur. The Green Boy. Green Boy. Hello little boy. Salam balaca oğlan. Tom. Hello little green boy. Salam balaca green boy. Picture 2 is F. F. İkinci şəklə uyğundur. The green boy. Green boy. What is that? O nədir? Picture 3 is C. C. Üçüncü şəklə uyğundur. Tom. This is ice cream. Bu dondurmadır. Do you like eating ice cream? Sən dondurma yeməyi xoşlayırsan. Picture 4 is D. D. Dördüncü şəklə uyğundur. The green boy. Green boy. Bleh. No. I don't like eating ice cream. Ey. Hayır. Mən dondurma yeməyi xoşlamıram. Picture 5 is B. B. Beşinci şəklə uyğundur. This is chocolate. Bu şokoladdır. Do you like eating chocolate? Sən dondurma yeməyi xoşlayırsan. Picture 6 is E. E. 6-cı şəklə uyğundur. The green boy. Green boy. Bleh. E. No, I don't like eating chocolate. Yox, mən çokolad yeməyi xoşlamıram. Picture 7 is I. E. 7-ci şəklə uyğundur. Tom. These are sweets. Tom. Bunlar şirniyyatlardır. Do you like eating sweets? Sən şirniyyatlar yeməyi xoşlayırsan. Picture 6 is G. G. 8-ci şəklə uyğundur. The green boy. Green boy. Bleh. Ey. No. I don't like eating sweets. Yox, mən şirniyyatlar yeməyi xoşlamıram. Picture 9 is age. H bəndi 9-cu şəklə uyğundur. Tom, what do you like eating? Tom, sən nə yeməyi xoşlayırsan? Picture 10 is A. A bəndi 10-cu şəklə uyğundur. The green boy. Green boy. I like eating this. This. Mən bunu yeməyi xoşlayıram. Exercise 2. Çalışma 2. 1. Birinci. How many ears has the green boy got? Green boy'un neçə gözü var? Mən və biz burada 3. 3 dənə. 2. 2. How many ears has the green boy got? Green boy'un neçə qulağı var? Var. Mən və burada 5. 5. 2 dənə normal qulağı, 3 dənə isə antenası var. 3. 3-cü. Does the green boy like eating ice cream? Green boy dondurma yeməyi xoşlayır. No, he doesn't. Yox, xoşlamır müəllimə. 4. 4. Does the green boy like eating chocolate? Green boy şokolad yeməyi xoşlayır. No, he doesn't. Yox, xoşlamır. 5. What does the green boy like eating? Green boy nə yeməyi xoşlayır? Bateri, baterika yeməyi xoşlayır. 6. 6. Why does the green boy eat a battery? Green boy niyə bateri yeməyi xoşlayır? Çünki müəllim o normal insan olmadığına görə bateri yeməyi xoşlamır. Exercise 3. Çalışma 3. Read. Oxu. As the sentences.
True or false? Onların düz ve saf olduğunu tap. Tom greets the green boy. Tom green boy ile görüşür. Ben burada true. Düzde onlar salamlaşırlar. True. Tom gives juice to the green boy. Tom green boy'a meyve şirası verdi. Ve burada false. Safti. O meyve şirası vermeyipti. 3. The green boy does not like eating ice cream. Green boy dondurma yemeye hoşlanır. Ben ve burada true, düzdü. O dondurma yemeye hoşlanır. 4. Tom gives chocolate to the green boy. Tom green boy'a şokolat verdi. Ben burada true, bu da düzdü. 5. The green boy likes eating sweets. Green boy şirniyatlar yemeye hoşlayır. Ben ve burada false, safti. 6. The green boy likes eating a battery. Ben ve burada true'du. Exercise 4. Çalışma 4. 1. And ben ve burada doesn't like olacak. Çünkü üçüncü şahsın təkidi. And doesn't cleaning her home room. And onun otağını təmizləməyə xoşlanır. They like playing tennis. Burada müəllimə like olacaq. Çünki onlar üçüncü şəxsin cəmidir. 3. I don't like going to the supermarket. Mən supermarketə getməyə xoşlanmıram. Mən burada don't like olacaq, çünki üçüncü şəxsin təki deyil. 4. Her sister likes playing hide and seek. Onun bacısı gizlən qaç oynamağı xoşlayır. Mən və burada biz likes qoyacaq, çünki üçüncü şəxsin təkidir. 5. My friends like driving a car. Mənim dostlarım maşını sürməyi xoşlayır. Mən burada like olacaq. Çünki bu, üçüncü şəxsin cəmidir, təki deyil. Exercise 5. Çalışma 5. 1. Do they like walking the dog? Mən burada do olacaq. 2. Does Jane like swimming? Jane yüzməyi xoşlayır. Mən burada üçüncü şəxsin təki olduğuna görə Jane'ə does qoyduq. Do your friends like sleeping? English. Sənin dostların ingiliscə danışmağı xoşlayır. Mən burada do olacaq. Çünki bu, üçüncü şəxsin cəmidir, təki deyil. Does Mike like playing football? Mike futbol oynamağı xoşlayır. Mən burada does qoyacaq. Çünki bu, üçüncü şəxsin təkidir.